15 sentyabr tarixi bilik günü kimi qeyd olunur. Bugün 2004-cü ilə qədər sentyabrın 1-nə təsadüf edirdi. Lakin Prezident İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanına əsasən Azərbaycanın bütün təhsil müəssisələrində dərslərin 15 sentyabrdan başlanması qərarı alınmışdır. Bilik günü məktəb həyatına qədəm qoyan birincilər üçün sevinclə, səbirsizliklə, həyəcanla gözlənilən xüsusi bir gündür. Tarix boyu elmə, biliyə yiyələnmək və onu tədris etmək şərəfli işi hesab olunub. İslam'a göre de elm öğrenmek Allah'a ibadet kadar ähemmiyyatlıdır. Müellim əməyinin nəticəsində formalaşan cəmiyyətdə savadlı, bilikli, geniş dünya görüşlü nümunəvi əxlaqa malik insanlar yetişir. Bu insanlar isə cəmiyyəti daha da inkişaf elətdirirlər. Son illərdə Azərbaycan təhsili yeni inkişaf dövrünə qədəm qoyub. Prezident İlham Əliyevin qayğısı, Heydər Əliyev fondunun həyata keçirdiyi layihələr Ulu Öndərin təhsil siyasətinin uğurlu davamlılığının göstəricisidir. 15 sentyabr bütün şagird və tələbələr və həmçinin onların valideynləri üçün bayram günüdür.